Elə mən onda da sizə danışdım ki, Elgiz, mənim anam balnisadaydı. Mən evin böyüyü olmuşam da. Hə, onlar balaca idi qardaşlar. Mənim qardaşlarım məndən balaca idi. Anam evdə olmadığına görə evdə bir kisə un var idi. Məndə 10 yaşında uşaq nə bişirə bilər? Yəni mən də həyatımı yaşayırdım. Mən də gördüm, anamdan görmüşdüm də qış aylarında xaşıl bişirərdi unla. Yəni tez hazır olan bir yemək. Mən də elə o ərəfələr idi, soyuq aylar idi. Bir gördüm evdə bir kisə un var. Götürdüm, biraz tavaya tökdüm, ondan xaşıl bişirdim. Ağappaq bir xəmirdi, elə bil suyu tökdüm içərisində, qaynadı biraz. Verdim uşaqlara. Uşaqlar da dadsız olduğundan yemir onu. Mən də deyirəm, yiyin də, bax yeməsə az ac qalacaqsınız, bax yiyin də. Yəni 10 yaşında mən əslində qardaşlarıma, bacıma həmişə ana olmuşam, evdə böyük olmuşam. Yəni, əziyyətin, çətinliyin nə olduğunu çox gözəl anlayıram, çox gözəl bilirəm. Qıraqdan hər şey başqa cür görünə bilər, amma insanın həyatına daxil olanda görürsən ki, hər şey orada tamam başqa. Tamam başqadır. Amma alqışlayaq.